Buna görə Memar Hüseynov açılan cinayət işindən sonra bir sıra fəalları, eyni zamanda partiya sədrləri də bu aksiyaya qoşuldu və onlar da acıdır elan ediblər. Sizin bu aksiyaya qoşulmaq planınız var, yəni ümumiyyətlə planınız nələr ibarətdir? Necə addım atmaq fikriniz var? Təbii ki, mən bütün acılıq aksiyası edənlərə dəstəyimi bildirirəm və onlara can sağlığı arzu edirəm. Çünki onlar məhz Mehman Hüseynovun azad olunması üçün onun acılıq elan etməsindən sonra da ona dəstək kimi aksiya keçirirlər, buna qoşulublar və təbii ki, bu insanlara dəstək durmaq lazımdır. Qaldı ki, bizim bu məsələlərdə iştirakımıza bu gün və ya sabah bir iclasımız olacaq və yəqin ki, oralarda da müəyyən bir qərarlar qəbul edəcəyik. Belə deyək, artıq Müsavat Partiyasının qərargahında bir neçə şəxs acıda aksiyasını davam etdi. Yəni, mümkündür mü sizin də toplantıdan sonra sizin qərargahda bu aksiyaya qoşulanlar olsun? Bizim istənilən halda bütün üzvlərimiz və yaxud ətrafımızda olan insanlar, partiyada olan insanlara heç bir qadağa ola bilməz ki, kim hansısa bir aksiyada iştirak etsin və yaxud etməsin, açıq aksiyasına qoşulsun və ya qoşulmasın. Biz ümumən müxalifətlə hər zaman birlikdə hərəkət etmək niyyətindəyik, hərəkət etmək əqidəsində olmuşuq, biz hər zaman inteqrasiyanın, birliyin tərəfdarı olmuşuq və bu birlik tərəfdarı olaraq da həmişə çıxışımıza davam etdiririk, davam etdirəcəyik. Onun üçün də hər bir şey ola bilər, bunun üçün heç bir qadağa və s. yoxdur. Sualın ikinci hissəsində cavab ala bilmədim. Yəni sizin qərargahda sırf olaraq aksiyaya qoşulanlara bir belə deyək, imkan yaradılmaq ehtimalı var mı? Yəni bizim burada mı qoşulsunlar acılığa? Yox, məsələn Müsavat Partiyası da artıq qərargahında belə bir hal artıq yaşanır. Yəni belə ki, aksiyaya qoşulublar qərargahda özünə. Sizdə bu şərait yaradıla bilər miyiz? Sizin üzvləriniz və ya digər fəallar üçün? Təbii ki, kim acılıq etmək, elan etmək istəsə, yəni acılığa qoşulmaq istəsə və yaxud bizim ofisimiz onların üzünü açıqdır. Heç bir problem yoxdur burada. Yəni problem ola bilməz. Bu vəziyyətdən sonra beynəlxalq təşkilatların Azərbaycana təzyiqi o sizcə olardı və ya olarsa hansı problemlər gələcəkdə yaşayacaq? Hal-hazırda beynəlxalq təşkilatların Azərbaycana çox ciddi şəkildə təzyiqi var. Ümumiyyətlə, mənə belə gəlir ki, bəs Mehman Hüseynovun ikinci dəfə həbs olunmasına cəhd, ikinci dəfə Mehman Hüseynovuna bağlı bu kampaniyanın başladılması bəlkə də səhnə arxasında gedən məsələlərlə bağlıdır ki, biz bundan xali deyirik, biz bunu bilmirik. Ola bilsin ki, Mehman Hüseynovla bağlı Azərbaycan hökumətində müəyyən təzyiqlər olub, müəyyən bir, deyək ki, hətta bir az çərçivədən kənar söhbətlər də olub və Azərbaycan hakimiyyəti ola bilsin ki, bunu qəbul etmək istəməyib, bunu öz hakimiyyətinə qarşı bir təhdid kimi qiymətləndirib və bunu ədalətli yanaşma saymayıb. O baxımdan da demək o təzyiqi qəbul etmək adına, təzyiqlər qarşısında boyun əyməmək adına bu addımlar atıb. Çünki mən dünən Siyavuş Novruzovun açıqlamasını gördüm və bu açıqlamada belə anladım ki, doğrudan da bəlkə də bu hadisələr baş verənə qədər də Mehman Hüseynovla bağlı hakimiyyətə müəyyən təzyiqlər etməyə cəhd olunub, hakimiyyətə ola bilsin ki, təhdidlər də edilib və hakimiyyət də onların fonunda özü düzgün bildiyi addımı atmağı özünə borc bilib. Necə düşünürsünüz? Yəni, bu jurnalistlərə bu cür təzyiqləri aradan necə qaldırmaq olar ki, gələcəkdə digər həbsdə olan jurnalistlərdə Mehmanın durumuna düşməsin? Təbii ki, bu sual bir retorik sual kimi qiymətləndirəm. Mən çünki bizim elə bir reseptimiz yoxdur. Resepti aydındır. Azərbaycan hakimiyyəti demokratik dəyişikliklərə tam bir yol açmalıdır. Ümumiyyətlə, indiki siyasi baxışlarından, siyasi yanaşmalarından əl çəkməlidir. Bu, birinci növbədə bu lazımdır. Azərbaycanda ictimai-siyasi proseslərin daha doğru bir məcrada inkişafı üçün şərait yaratmalıdır. Onun üçün də bu, demək ki, müxalifətin, siyasi fəalların əlindən nə gəlirsə onlar edir. Acılıq aksiyası keçirirlər, aksiyalar keçirirlər, cərimə olunurlar. Hər gün hər birisi palaz-palaz yazılar yazır, tənqidi fikirlərini səsləndirir, açıqlamalar verir, bəyanatlar yazır. Hər bir şey edir, yəni kimin əlindən nə gəlirsə, mən deyərdim ki, onlar etməyə çalışır. Hər kəs olmasa da kifayət qədər insanlar bunu edir. Amma axı bütün bunları etməklə, ondan artığını etmək üçün onların bir imkanları da yoxdur. Onun üçün də bütün hakimiyyət administrativ resurslar,
qanunlar hər biri Azərbaycan hakimiyyətinin əlindədir və o onların qarşısını açmaq üçün həmin o demokratik inkişafların, proseslərin qarşısını açmaq da hakimiyyətin əlindədir. Əgər hakimiyyət bütün bu boltaları deyək ki, qayqalara biraz boşaldarsa, biraz bunun üçün şərait yaradarsa, o zaman təbii ki, bütün bu proseslər də yavaş-yavaş öz həllinə doğru getmiş olar.